Jenny Wills, Ulduz tozu. Mən balaca olanda ulduz olmağı arzulayırdım. Çünki mənim bacım ulduz idi. Ona hamı belə deyirdi. Amma mənə belə deyən yox idi. Məsələn, anam bir dəfə nişan üzüyünü itirmişdi. Onu hər yerdə axtarsam da tapan mən yox, bacım olmuşdu. Anam da, atam da bacıma sən ulduzsan demişdilər. Nənəm bizə toxumağı öyrədirdi və mən babama şərf toxumuşdum. Amma deşik-deşik alınmışdı. Bacımın Nana üçün toxuduğu şərf isə tamam başqa idi. Bu ki möhtəşəmdir, sən balaca bir ulduzsan, Nana demişdi. Bir dəfə kostyum yarışında biz də iştirak eləyirdik. Babam mənim geyimimin çox gözəl olduğunu demişdi. Ola bilsin ki, mən udacam deyə düşünmüşdüm, amma qalib bacım olmuşdu və ulduz mükafatını da o qazanmışdı. Babam həmin vaxt gözlərimin yaşını silirdi. Sonra gecə babam gəlib görmüşdü ki, mən ulduzlara baxıram. Səmada minlərlə ulduz sayrışırdı. Mən də bir arzu tutmuşdum. Kaş ki ulduz olaydım. Babam sən deyib mənə bir əhvalat danışmağa başladı. Biri var idi, biri yox idi. Bir vaxtlar nə günəş, nə ay, nə dünya, nə ağac var idi. Bir canlı belə yox idi. Sadəcə zülmət, qaranlıq. Amma sonra bang, par parıldayan bir ulduz doğuldu. İlk ulduz. Sonra biri daha. Biri də ta ki səma milyardlarla parlaq, gözəl ulduzlarla dolana kimi. Planetlər də yarandı. Aylı, dağlı, dənizlər və ağaclar, güllər və heyvanlar, quşlar və kəpənəklər, bir-birinin ardınca hər şey yarandı. Böyük bacılar, kiçik bacılar. Və maraqlısı budur ki, hər şey, hər kəs yarananda hər birinin üstünə ulduz toz səpələnib. Bax elə buna görə də fikir ver, yağışın altında həmin o quru, sıxıcı daşlar belə parıldayır. Bəs mən nə vaxt parıldayacam? Soruşdum. Məncə sən artıq hər şeyi çox yaxşı başa düşdün, babam dedi. Kainatdakı tək ulduz bacın deyil. Unutma, necə demişdim, hər şeydə ulduz tozu var. Sən parlayırsan, sən fərqli parlayırsan. Unutmadım və mən parladım. İndi sən də öz yolunla, öz tərzinlə parla. Sənin kimi parla. Çünki səndə də ulduz tozu var.